Sabunçu rayon polis idarəsinin əməkdaşları qanunsuz yolla əldə elədiyi üzərində leytinan xüsusi rütbəsi olan hərbi formanı geyinərək karantin qaydalarını pozan şəxsi saxlayıb. Başıqanov qəsəbəsi ərazisində senter karantin rejimi ilə əlaqədar xidmət apararkən polislər hərbi geyimli bir nəfərin qeyri-adekvat hərəkətlərindən şübhələnərək ona yaxınlaşıblar. Özünü hərbi quluçu kimi təqdim edən həmin şəxsin üzərində bunu təsdiq edən heç bir sənəd olmadığından o polis dairəsinə dəvət edilib. İdarədə araşdırma zamanı bu şəxsin Sağlıq rayonu sakini, Sabunçu rayonunda müvəqqəti yaşayan Elçin İsmayilov olduğu məlum olub. O izahatında karantin rejiminin qaydalarını pozmaq və şəhərlər arasında sərbəst şəkildə hərəkət etmək üçün qeyri-qanuni yolla əldə etdiyi sü formanı geyindiyini və heç bir hərbi birləşmənin nümayəndəsi olmadığını etiraf edib. Qarantin yerində olduğum müddətdə qanunsuz əldə etdiyim forma ilə Bakı şəhərində gəzirdim. Polislər məni saxlamasını və cərimə yazmasını diləyirəm. Əslində heç bir hərbi qulluqçuluğa adətim yoxdur, heç bir hərbi işlərdə işləmirəm və etdim bu əmələ çox peşmanam. Elçin İsmayilovun törətdiyi qanun pozuntusuna hüquqi qiymət verilməsi üçün barəsində toplanan materiallar məhkəməyə göndərilib.